Hikmet Ova YouTube'da da olacak. Ne olacak adı? Kardeşler grubu. Kimin grubu? Hoşunuza gelmişse değişe eliyem oğlan hem ne istiyor. Kimin grubu Delek Bey? Gruplaşma geldi. Kim yaradı bunu? Yaradan, yaratman Allah'a mahsustu. Təşkil edir. Kim grup yaxşı? Adı Səxidir, Səxavət dostumuzun. Evdə bağladı, sən nə danışdın? İndi zaurla ki... Səxavətdir dostumuzun adı. İndi onu lazım idi, onu burada reklam eləyək. Kəsək də onu. Canlı efir, nə tər kəsək onu? Onda da getdi də. Ələk bər, mikrofonu götür. Sənin kevin həmişə belə kökə olur, yoxsa... Kök da, çığındır da olur arada. Belə də kök olmur. İndi bunu gördüm, bu sok aparatın kök oldu. Ha, bundan belə verim sənə. Buna görə kök oldu. Verim həmişə kök olsun sənə. Allah köməyin olsun. Yox. Sponsor olmur. Gələ 50 dəvə fırlanım məndə. Yoxsa neynəməyəm, mən neynəməyəm. Sən deyəcəm biraz sonra neynəyəcəksən.